Hamsun dostlar, kanalıma hoş geldiniz. Ben Nesli Nesli'yle bu günler sizlere yepyeni bir video ile beraber karşınızdayım dostlar. Bilirsiniz ki neçə aydır YouTube'da yok idim ve ona göre de bugün sizlere yaxşı bir video çıxartmağı düşünürüm. Bugün Murik ile, yani Murad ile Mortis'i 751 kupa eləyəcəyik. Salam Murad. Salam Nesli, olur necəsən? Yaxşıyam, siz necəsən? Dostlar, bu bölümə sizlərdən like gözləyirəm. 60 like atın. 60 like atsa yaxşı videolar gələcək. İndi bu dəqiqə 731-dir. Gəlin keçək 750 eləyək tez. Elə istəyirəm 750 eləyəm. Güclü oynamalıyıq. Elə eləməliyik, uduzmayaq. Abunə də olun ki, bir 700 abunə olaq da 600 abunə, 700 az qalıb. Sən bunu qır. Oyun oynayanda çox danışa bilməyəcəm, çünki oyuna odaqlanmalıyam. Ya burada Shelly ilə Leon var. Uduza bilərik. İstəmirəm uduzmaq. Oyda, gəldi bu. Girək buna. Dalaq buna. Yox. Ultin doldur, adam oradadır. Baxım qoy. Yox, hələ dolmağa doldur. Hə, dəf, orca gördüm. Bir də hansı karakteri istəyirsinizsə 750 eləyəm, ona like atmağı unutmayın. Yorumlarda da bildirin. Dostan, nə qədər like gəlsə, bu qədər bölümlərdə çox gələcək. Düz. Çox 750-ni çalışacağım ki, Murik nə eləyəm. Çünki Murikin hesabını göstərəm, 31 min hesabı var, əslində indi 30 minə düşüb. A, öldüm mən. Hə, o Mortis öldürəndə bir arxadan vurdu, öldüm. Like atın, like. Abone olun, bir de bildirimler atın. Bəli. 750 ilə istəyirəm ki, edəm. Mən də kult etindi bayaqları. Bəli. 750 ilə. 751 oldu. İndi bu ikisini eləməyə çalışırıq. Bobby'yi sən öldürdün. Hə. Bunu öldürək. Gəl. Öldürə bilərsən. Ay. Ebi yox dostlar. Gəl yenə təkrar. Udacıq, narahat olmayın heç. Mən çox istəyirəm udaq. Basan o bir dənəyə get, mən iki dənə gedirəm. Yaxşı. Sən daha tez qırırsan. Ay da, burada qoymadılar bu götürəm. Götürdüm. Amma canım heç yoxdur. Mənə bir dənə qoysalar hazıram. Qoy biraz. Öldürə bilərsən. Onu. Öldürdün. Ölmədi. Öldürdüm, öldürdüm mortisi. Gel Şeyliyini burada təhliyək. Mən qorxuram ona cummağa. Öldürə bilər məni. Bir də Poco var idi ya burada deyəsə. Bir yuxardadır onlar. Bunların yükü yoxdur. Bəlkə ultivi doldur, bunları saldıraq. Bu Poco-nu öldürək. Nə? Haydi, qırıq. Sən qaç, mən gəlin öldür. Ha, tərəfə qaça bilərəm. Burada adamlar ola bilər. Bəl, yuxarı, burada adam var. İkimiz də yaxın karakteri, o pistir də. İkimiz də yaxın karakteri. Biri boğdu, biri də. Ha, ölmə, ölmə, ölmə. Ölmə, sən gəl bu tərəfə, gəl bu tərəfə. Ölməyə, yoxsa kupa düşəcək lafda. Ölmə, ölmə, ölmə. Mənim yuxardakı takımı öldürsək, sonda. Bunları öldürsək, rahat olaraq. Haydi, bu arxadan da basırlar. Ayda. Bəli dostlar, bayaq uduzduq deyə kupamı təzədən 731-ə qayıtdırdım. İndi isə yenə oynayırıq. Yəni, sizlərə görsədəcəm.
Mən sən yuxarıdakı, hə mən bura gedim. Tez ayda gəldilər yenə. Videoya başlayan kimi uduzurq. Dostlar, yenə otduq. Gördüyünüz kimi Monik Rikonu seçmişdi. Yenə otduq. İndi isə yenə oynayırıq. Sizincə həmişə videoya başlayanda uduzuruq. İnşallah indi uduzmarıq. Heç istəmirəm uduzuraq. Bəli dostlar, gördüyünüz kimi Monik Stu seçdi və hələ hazırda iki takım var. Görə öləcəyi ya yox. Sən nə düşünürsən Murad? Udarız bunları. Aa, bunların yükü çoxdur. Sio biri getdi. Ama Surge məni öldürər onu. Hücum eləsəm. Gəldim sən. Köməyə. Öldüm mən, Ebio. Sən onu öldürə bilərsən? İnşallah öldürərsən onu. Ayda. Dostu da. İstəyirsən gözlə, mən də gəlim. İki nəfər qırışaq ondan. Marekonu öldürsək, tek olacağım. Hırsız korkak oluyor. Onun hem de belki aksesuarı var. Hadi indi bana alıblar. 2600 burada bir gün çıkacak. Belki öldürə özümüz onlara. Hı? Ha? Devam, devam, devam. Devam keliyək. Mənim yüküm yoxdur heç. Dur bəlkə mən onu ona vururum, sən də onu canın azaldım. Vur! Yes! Birinci olduq dostlar, birinci. Murad sayəsində 740. Mən səni pesek və demədim. Yes, mən elə bildim güclülər. Sən 30 min kubasanda güclüsən də. Son 2 maç. 740 kupa. 740 kupa deyə bu dəqiqə. Oyda dostlar, elə həyəcanlıyam. Tez istəyirəm bir dənə bunu. Bəli dostlar, ikinci oluruq. Kalan takım sayısı 2-dir. İkinci oluruq ya da ki birinci olacaq. Məncə birinci olacaq. Mən indi bu Krova yəni hücum eləyəcəm. Ama Krov məni burada çox pis salıb ortaya. Geçek. Birincilik gəlir mi? Dum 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 dum. Və bu da birincilik. İki dəfə dalba dal dostlar birincilik aldıq. Sənki 750 oldu. Ben 750. 749 kupa. Mortis 750'ye 1 kupa kaldı. İnşallah udarıq bunda. İnşallah. Bəli dostlar, son maç deyildi. Bayaq uduzduq, ona görə belə oldu. Yani hələ də yer. İndi birinci olsaq 750 olur. İkinci olsaq 749. Məncə ikinci olacaq. Mən bunlarla tək savaşamayacağım. Ala. Ev yox dostlar. Gələn maçda neçə oldu? 749. Bəli dostlar, toplam kupamda 20.281-dir. Hazırı var. Bəli dostlar, birinci olduq. 749 kupa yenə. Son bir kupa dostlar. İndi o bir maça keçək. Bəli dostlar, birinci olduq və 750 kupa. Və 750 kupa Mortis. Bir dənə də skrin eləyək. Murad sayəsində 750 kupa Mortis axır ki edə bildim. Çox sağ ol Murad. Sən də sağ ol, nəsir olar. Bəli dostlar, gələn 750 videolarında görüşmək üzərə. Sağ olun, salamat qalın. Gələn videolarda görüşərik.